Bakıda yerləşən Dəniz Molda yanğın siqnalı işə düşüb. Bu səbəbdən ticarət mərkəzində olan insanlar təxliyə olunublar. Hadisənin hansı səbəbdən baş verdiyi məlum deyil. 2024-cü ilin yanvar-aprel aylarında ölkə üzrə orta aylıq əmək haqqı əvvəlki ilin müvafiq dövrünə nisbətən 10,2% artıb. Bu barədə Dövlət Statistika Komitəsinin məlumatında qeyd olunub. Bununla da orta maaş 1007 manat 50 qəpiyə yüksəlib. Əmək haqqı neft-qaz sektorunda 4031 manat 50 qəpik, qeyri-neft-qaz sektorunda 950 manat 50 qəpik təşkil edib. Dövlət müəssisələrində çalışan işçilərin orta aylıq əmək haqqları 943 manat 20 qəpik, özəl müəssisələrdə isə 1077 manat 20 qəpik olub. Maraqlıdır, orta aylıq əmək haqqının artımına hansı amillər təsir eləyir?